Salam, hoş geldiniz. Salam, salam. Hoş geldiniz. Kamer çok ben. Yeni madlu ben, sesi yamulma. Salam. Salam, salam. Tatlısı nerede? Salam, hoş gelmişsiniz. Kamer çoban. Kamer çoban, kamer çoban. Duraysa sağlar. Onu Bir daha hoş gördük sizi değerli izleyicilerimiz. Bir qədər öncə də qeyd etdim ki, bugün Qaxda Qax STEM Mərkəzinin açılışı reallaşır və hal-hazırda da siz görürsünüz, açılış mərasimində Elm və Təhsil Naziri Emin Əmrullayev, Gürcüstanın Təhsil və Elm Naziri Mikhail Çıxınkeli və digər rəsmi qonaqlar iştirak edirlər. Məlumat üçün bildirim ki, bugün açılışı olan mərkəz regional xarakter daşıyır. Yəni, bu nə deməkdir? Burada yaradılan şəraitdən tək bu mərkəzin müəllim və şagirdləri deyil, həmçinin bu rayona qonşu olan digər rayonun müəllim və şagirdləri də burada yaradılan şəraitdən yararlana biləcəklər. Emosiyalarını o layiqincə yerinə yetirir və mənim verdiyim əmrlər də layiqincədir. Salam, mən Məmmədzadə Sənan. Bura bizim emalatxanamızdır, CNC emalatxanası. Adından da bəlli olduğu kimi burada böyük və kiçik CNC aparatları var. Bu aparatlardan biri də CNC Smart Maker aparatıdır. Biz bu aparatı 7-ci sinifdən istifadə etməyi öyrənmişik. Bəli, hal-hazırda qonaqlar mərkəzdə şagirdlər üçün yaradılan şəraitlə tanış olurlar. Həmçinin bir qədər öncə də məlumat verildi ki, qonaqlara mərkəz bütün yaş qruplarının istifadəsi üçün nəzərdə tutulub. Eyni zamanda qonaqların diqqətinə çatdırılıb ki, Robotics, Art, STEM Kids, 3D mexatronika, çap mexatronika, drone istiqamətləri üzrə sahələrin mövcudluğu diqqətə çatdırılıb. Dəyərli izləyicilərimiz, məlumat üçün bildirim ki, Qax şəhər 2 nömrəli məktəb liseyinin nəzdində yaradılan Qax STEM mərkəzi 7 zonadan ibarətdir. Burada STEM Kids, mühəndislik, elm, incəsənət, robototexnika, drone, kodlaşdırma zonaları mövcuddur. Mənim adım Abdullayeva Tahirədir. Mən 5-ci sinifdə oxuyuram. Bura STEM Kids otağıdır. Biz burada proqramlaşdırmağı və alqoritmi öyrənirik. 2019-cu ildən tədbiqinə başlanılan STEM layihəsinin əsas məqsədi təhsil alanlarda tənqidi, yaradıcı düşünmə, əməkdaşlıq etmə və s. kimi bacarıqları formalaşdırmaqdır. Yaradıcı proses vasitəsilə öyrənmə imkanı yaratmaqdır, eləcə də fənləri onların real dünyadakı tədbiqlərinə əsaslanan vahid öyrənmə modelində birləşdirməkdir. Mən təhsil alan Azlı.
Mən burada 3D qələmlə müxtəlif layihələr hazırlayıram. Başqa Tinkercad proqramında da layihələr hazırlayırıq. Tinkercad proqramında hazırlanan layihə 3D printerlərə yönlənilir. Orada çap olunur. Printerlər sadəcə bir rənglə işləyir, amma istəsək onun rəngini dəyişə bilərik. Biz ki, Azərbaycanda artıq sistem mərkəzləri əvvəldə sizinlə bir yerdə müxtəlif şəhərlərdə, rayonlarda açıq. Bu da növbəti mərhələdir. Bugün bizim qonağımız, xüsusi qonağımız var. Gürcüstan Elm və Təhsil Naziri ilə birgə elədik. Çünki qalx bilirsiniz ki, çox etnik mənsubiyyətlərə müxtəlifliyi ilə seçilən bir bölgəmizdir. Və biz çox sevinirik ki, burada həm Azərbaycanlı, həm Gürcü, həm digər etnik deməli, qruplardan olan uşaqlarımız sistem mərkəzində bir yerdə çalışacaqlar. İnanıram ki, bu hər iki belə deyək, ölkə arasında dostluğun növbəti yaxşı bir mərhələsidir. Təbii ki, Azərbaycanda da sistem təhsili üçün də irəliyə doğru bir addımdır. Marta Zalinştan bir stavis kola, sədəc funksioniribs kartul inovani sektori də amma skolis bazazı qayıxsına... Çox gözəl və çox fəxr edici bir məktəbdir. Yeni stint məktəbi laboratoriyalarda açıldı. Düşünürəm ki, bu hər iki sektorun, hər iki uşaqlar üçün çox önəmli və uğurlu bir addımdır. Sədəc Nişnolovani nabici.